Ve bu mesele Azerbaycan halkının başına beladır. Bu regionçuluk, bu mağara düşüncesi, bu tayfabazlık, bu insanların region mensubiyetine göre bölgüsü Azerbaycan halkını quyunun dibine aparır. Azerbaycan'ın her bölgesinde, ilk növbədən Naxçıvanda, başka bölgelerde kabiliyyatlı adamlar var. İnsanlar kabiliyyatına göre seçilmelidir. Bu mənilə keçi otarıb deyənə, bu mənilə filan işine məşğul olub deyənə, ölkədə general edilməz, nazir edilməz. Ola bilərmi ki, bir nazirdə ancaq bir dialekt eşidilsin?